Şah İsmaillə bağlı müxtəlif yalançı fikirlər səsləndirilir. Bunlar zaman-zaman müxtəlif səviyyələrdə, müxtəlif platformalarda münasibət bildirmişəm. Yer gəldikcə yenə də münasibət bildirəcəm və hər kəs də bilməyən şəkildə bilməlidir ki, Şah İsmail Azərbaycanın çox böyük Türk oğludur. Bütün Türk dünyasının ən böyük liderlərindən, şəxsiyyətlərindən biri. Bunu hər kəs bilməlidir. Amma indi mən başqa bir məsələyə toxunmaq istəyirəm. Ola bilər ki, kimlərsə maraqlandırır bu. Xətai təxəllüsü ilə bağlı. Birincisi, Şah İsmail daha çox Şah İsmail kimi təqdim olunmalıdır. Dövlət başçısı kimi təqdim olunmalıdır. Siyasi lider kimi təqdim olunmalıdır. Yəni, şairlikdə təqdim oluna bilər, amma ikinci rolda olmalıdır. Şairliyini heç bir halda qabartmaq lazım deyil. Art belində dünyanı fəth edən Azərbaycan Türk hökmdarı kimi təqdim olunmalıdır və hər kəs də o şəkildə həm Azərbaycanda, həm də Kənarda qəbul eləməlidir. Onun təxəllüsü ilə bağlı müxtəlif fikirlər var. Heç bir də məntiqə uyğun deyil. Yəni, bəziləri bunun güya xəta törətməsi ilə bağlı deyirlər ki, İmam Hüseyin yaxın əsabələrindən birinin Hürrün yarasını sarmışdı, başını sarmışdı. Və xalq arasında da söhbət gedirdi ki, o əskini kim götürsə, o sarığı kim götürsə, sarığı kim götürsə, o çox şeylərə nail ola bilər. Yəni, belə deyirlər ki, güya Şah İsmail onu cəhd edibdir, o sarığı götürmək üçün qəbri açdırıbdır və görüblər ki, qəbirdəki, deyək ki, nəş olduğu kimi qalın, yəni çürümə də yoxdur orada. Baxmayaraq ki, neçə əsrlər keçmişdi ondan sonra. Və baş sarığı da yerindən. Sarığı açmaq istəyəndə baş qanı yekdə qan tökülürdü və özünü xətakar, xəta eləyən adam kimi hiss edibdi İsmail. Güya buna görə xətai təxəllüsünü götürdü, amma o da tarixi reallıqlara uyğun gəlmir. Çünki yəni İraqın böyük bir hissəsinin fəthi, o cümlədən Hürrün dəfn olunduğu ərazi 1508-ci ildən sonra Şah İsmailin nəzarətinə keçirdi, yəni Azərbaycan dövlətinin nəzarətinə keçdi. Ona görə də yalnız 1508-ci ildən sonra İsmail o ərazilərə gedə bilərdi. Amma o vaxta qədər Şah İsmailin artıq Türk dilində divanı var idi və həmin divanda da xətai təxəllüsündən geniş şəkildə istifadə edirdi. Ona görə də reallığa uyğun deyil. Bəziləri deyirlər ki, hansı kəndin adı ilə bağlıdır, İsmailə bağlı olur. İsmailin bağlı olduğu kəndlərin hamısı məlumdur. Onların içərisində xəta və yaxud xətai və yaxud Katay sözü ilə bağlayırlar ki, Kitay sözü ilə də bağlayanlar var ki, yəni bu Türk sözüydü, Türk soylarının adı idi. Azərbaycanın güya nə vaxtsa ərazisinin böyük bir hissəsi Xatay, Katay adlanıb belə ifadələrlə səsləndirirlər. Mən isə belə ki, bunların heç birinin yaşamaq haqqı yoxdur. Təbii istənilən təxəllüslə bağlı şairlər, yaradıcı insanlarla bağlı fikirlər səslənir. Heç birinə də bağlı onun tarixçəsi yoxdur və yaxud Nəsimi nə üçün Nəsim adlanıbdır, Füzuli necə götürüb təxəllüsü məlum deyil. Yəni, təxəllüslər bəzən görürsən ki, təsadüf nəticəsində ortaya çıxır. Təsadüf nəticəsində olmayan da onun bir tarixçəsi olur. Ona görə mən isə bilirəm ki, bununla bağlı heç kəs hansısa bir uydurmalar ortaya qoymasınlar və olduğu kimi İsmaili həm hökmdar, həm də xətai təxəllüsünə yazan şair kimi tanısınlar və onun kökünə, dərinliyinə getməyə cəhd göstərməsinlər.